Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Ötən gün Xətay rayonunda amansızlıqla qətlə yetirilən ailə üzvləri bugün dəfn olunub. Dayaz Əqafqazın foyaya istinadən xəbər verir ki, mərhumlar Suraxanı rayonunda yerləşən Dədə Qorqud qəbiristanlığında torpağa tapşırılıb. Xatırladaq ki, ötən gün Xətay rayonunda 1972-ci il təvəllüdlü Əhmədov Mehman Əhmədoğlunun, 1977-ci il təvəllüdlü Əhmədova Pikə Bədəl qızının və 2015-ci il təvəllüdlü Əhmədov Məhəmməd Mehmanoğlunun kəssi alətlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Qətli törətməkdə şübhəli bilinən 1999-cu il təvəllüdlü Əhmədov Əhməd Mehmanoğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Bundan sonra Əhmədovun 1997-ci il təvəllüdlü bacısı Əhmədova Elmirə Mehman qızını və onun 5 yaşlı qızını da eyni üsulla qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib.